Münxendə Prezident İlham Əliyevlə qarşı tərəfin müraciətinə əsasən Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenin görüşü olub. Prezident İlham Əliyevə onlarla görüşə vaxt ayırdığına görə təşəkkür edən Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken bu imkanı yüksək qiymətləndirib. Azərbaycanın COP rəhbərliyini öz üzərinə götürməsini dəstəklədiklərini bildirən Birləşmiş Ştatların dövlət katibi qeyd edib ki, tədbirin uğurlu olması eyni zamanda Azərbaycan və Ermənistan arasında davamlı və ləyaqətli sülhün təmini üçün əllərindən gələni etmək arzusundadırlar. COP29-un iki tərəfli gündəliyin önəmli bir hissəsi olduğunu deyən Prezident İlham Əliyev Azərbaycanın sülh prosesinin sadiqliyini bəyan edərək vurğulayıb ki, sülh sazişinin ən qısa zamanda bağlanması milli maraqlarımıza cavab verir. Regionda de-facto sülhün olduğunu bildirən dövlət başçısı vurğulayıb ki, Azərbaycan Amerika Birləşmiş Ştatları iki tərəfli əlaqələri Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşması prosesindən kənar şəkildə özlüyündə inkişaf etdirməlidir.